Daimler şirkəti elektrokarların istehsalı üçün 10 milyard avro ayırmağı planlaşdırır. İstehsal və tədqiqat bölməsinin rəhbəri Thomas Weber bildirib ki, avtomobillər ayrıca EQ brendi altında buraxılacaq. Mercedes-Benz-in bu tip avtomobilləri 2025-ci ilə dək ondan artıq olacaq. Proqnozlara görə, Almanya şirkətinin elektrikli maşınları ümumi satış həcminin 15-20%-ni təşkil edəcək. Bununla yanaşı almanlar elektrokarlarına yeni akkumulyator bateriyalarının istehsalı üçün 1 milyard avro vəsait xərcləyəcəklər. İlk elektrokar Paris Avto sərgisinə təqdim olunan Generation EQ adlı crossover olacaq. O, 2019-cu ildən Bremen'dəki zavodda yığılmağa başlayacaq. Əsas rəqiblər kimi Audi e-tron Quattro, Jaguar e-Pace və Tesla Model X elektrokarları göstərilir. Crossover rasional formaya malikdir, kuzov isə gümüşü rəngə boyadılıb. Dizayna baxanda sanki GLC Coupe xatırlanır. Avtomobil 21 düymüş təkər diskləri və panoram dam qazanıb. Yenilik qapı tutqacılarından məhrum olub. Arxa görünüş üçün olan güzgü isə kamera ilə əvəzlənib və görüntüləri sensor monitorda izləmək olar. Generation EQ crossoverinin elektriklə bir dəfəlik gediş məsafəsi 500 kilometrdir. Digər texniki xüsusiyyətlər açıqlamır. Bilinən odur ki, at gücü təxminən 400-ə bərabər olacaq. Bu da crossoverə 100 km saat sürəti 5 saniyədən də az bir vaxtda yığmağa imkan verəcək. İsveçrənin Sürix Ali Texniki Məktəbinin araşdırmaçıları tikintiyə töhfəsini verəcək robot hazırlayıblar. Bu robot beton tökümü üçün polad konstruksiya qurmağı bacarır və eyni zamanda betonu saxlaya biləcək funksiyanı yerinə yetirir. Yeni ildən mütəxəssislər analoji robotun geniş miqyaslı sınaqlarını keçirməyi planlaşdırırlar. Robotun tapşırığı ev tikmək olacaq. Hazırda dəmir betondan evin tikilməsi bir neçə mərhələdə həyata keçirilir. İnşaatçılar əvvəlcə polad armaturlardan çərçivə düzəldirlər. Həmin beton üçün yer daha sonra köməkçi konstruksiyanın formasını alır. Nəhayət, inşaatçılar beton tökür, bütün yerlər dolduqdan və beton quruyandan sonra isə polad armaturları sökürlər. Fərdi layihə çərçivəsində tikilən evdə isə bu quruluş bir dəfə yerinə yetirilir və istifadədən sonra tullanır. Yeni robotlar evi betondan tikməyə bacarır. Belə də adətən qalın və tez donan beton qarışıqdan, ya da adi beton və apalovka işlədirlər. Ancaq bu tip robotlar dəmir beton üçün konstruksiya qura bilmir və daxili konstruksiyanı yenə də bəşər övladı yığmalı olur. Bu da robotun tikintidə üstünlüyünü aşağı salır. Mesh Mold adlı İsveçrə robotu isə ABB şirkətinin sənaye robotudur. O, armaturları quraşdırmaq və qaynaq etmək qabiliyyətinə malikdir. Robot bütün konstruksiyanı avtonom rejimdə yerinə yetirir. YouTube-da Donut Media kanalında 1950-ci illərdən 2014-cü ilədək Formula 1 yarışlarında iştirak edən maşınların sükanları təkamül etdirilmiş şəkildə görüntülənib. Video çarxda Stirling Moss, Graham Hill, James Hunt, Ayrton Senna, Michael Schumacher və digər məşhur yarış pilotlarının yararlandığı sükanlar təqdim olunub. İlk olaraq üzərində Moss'un adı həkk olunmuş, 1957-ci ilin sükanı göstərilib. O, alüminium və taxtadan düzəlmədi. 1980-ci illərə qədər yarış avtomobilinin əsas idarə edici orqanı sadə olub, yəni onda hər hansısa düymə və ya ötürücüyə rast gəlmək olunur. Sükanlar indiki vəziyyətinə, dairəvi olmayan formasına isə 90-cı illərdə qovuşub. İndiki dövrdə Formula 1 bolidlərinin sükanı xeyli sayda müxtəlif ötürücüləri olan alətə çevrilib. Onların köməyi ilə aqreqatların parametrləri tənzimlənir, hətta sürücü içməli su ilə təmin olunur. Bundan qabaq isə Donut Media kanalı yarış dəbilqələrinin təkamülü haqda video çarx hazırlamışdı.